Şəhərsalma fəaliyyətinin rəqəmsallaşdırılması sahəsində aparıcı dünya təcrübəsinin Azərbaycanda tətbiqi əsas vəzifələrdəndir. Dövlət Şəhərsalma və Arxitektura Komitəsinin dəstəyi və Azel Systems şirkətinin təşkilatçılığı ilə onlayn formatda keçirilən BIM texnologiyaları, layihələndirmə və tikintidə rəqəmsallaşdırma mövzusunda beynəlxalq konfransın əsas məqsədi də mülki və sənaye obyektlərinin layihələndirilməsi və tikintisində yeni BIM texnologiyalarının tətbiqi ilə bağlı təcrübə mübadiləsidir. Dövlət Komitəsinin sədri Anar Quliyev şəhərsalmada müasir texnologiyaların tətbiqi istiqamətində son illər əhəmiyyətli irəliləyiş olduğunu bildirib. Onun sözlərinə görə tikintidə layihələndirmə və icazə prosedurlarının rəqəmsallaşdırılması aparılıb, bütün ölkə ərazisini əhatə edən bir pəncərə elektron sistemi istifadəyə verilib. Anar Quliyev bildirib ki, şəhər mühitinin yaradılmasında müasir yüksək texnologiyalara əsaslanan yeni yanaşmalar dövlət şəhərsalma siyasətinin ayrılmaz hissəsidir.